İfaçılar arasında öz ixtisası üzrə gənc yaşda fəlsəfə doktor elmi dərəcəsi almış ilk xanəndə Bəyim xanım Vəliyeva. Əməkdar artistin ümumili lideri Heydər Əliyevin 100 illi yubileyi ilə bağlı solo konserti oldu. Ölkə daxilində artıq üçüncü konsertimdir. Bilirsiniz ki, birinci konsertim Heydər Əliyev adına sarayda baş tutmuşdu 2015-ci ildə. 2019-cu ildə Azərbaycan Milli Konservatoriyasının böyük zalında mənim tələbələrlə möhtəşəm bir konsertim baş tutdu. Və bu artıq üçüncü konsertimdir ki, bu da çox gözəl aya ilə təsadüf edir. Bu il bilirsiniz ki, ümumili liderimizin, ulu öndərimizin 100 illiyi ilə əlaqədar sizlə tədbirlər keçirdir. Və mən də özümə bir borc bilərəkdən bu konserti məhz sən elə bir zirvəsən, yəni onun ruhunun qarşısında özümə borc bildim və bu adla adlandırdım. Sən elə bir zirvəsən adlı konsertdə rəngarəng repertuarından sevilən mahnıları ifa edən Bəyim xanım Vəliyeva tamaşaçıların zövqünü oxşadı. Musiqili gecədə bir sıra incəsənət xadimləri, musiqiçilər, xanəndə və Bəyim xanım Vəliyevanın müəllimləri də var idi. Mən Bəyim xanımı Bülbül adlı musiqi məktəbində dərs dediyim vaxtlardan tanıyıram. Yəni ilk addımlarını, ilk uğurlarını elə uşaq ikən, o məktəbdə ikən belə deyərdim, atıb səhnəyə və gözəl tamaşaçı rəğbəti qazanıb. Çox istedadlı bir qızdır Bəyim xanım, bir xanımdır. Onun fəaliyyəti, onun yaradıcılığı həmişə izləmişəm, həmişə belə deyək, maraqlanmışam onun fəaliyyəti ilə. Beynəlxalq və yerli musiqi müsabiqələrində ifası ilə seçilən Bəyim xanım Vəliyeva gənc olmasına baxmayaraq bu gün öz yetirmələrini də hazırlayır. Mahnı janrında mənim tələbəm olubdur. Çox istedadlı bir tələbədir. Və bu yaxınlarda da görürsünüz ki, böyük konsertlərdə, dövlət tədbirlərində mahnı janrı ifaçısı kimi çox gözəl fəaliyyət göstərir. Konsert proqramında solist Yollara Yağış Yağır, Sən Elə Bir Zirvəsən kimi məşhur mahnıları da səsləndirdi. Həmidə xanım Ağayeva, Elvin Hacıəliyev, Sevgi Əlizadə və Əsli Qasımova, Mədəniyyət Xəbərləri.